meyvəyi göstər görüm. O hansı meyvədir? Meyvə. O hansı meyvədir? Armuddur. Meyvələr harada bitir? Meşədə baxma. Meyvələrdən nə hazırlayırlar? Kompot. Meyvə şirəsi. Ayşin, hansı tərəfə istənirsən qızım? Tez, Ömərə. Ömər, hansı tərəfə istənirsən? Tez. Ötür, Nigara. Tez. Hansı tərəfə istənirsən? Afərin. Badımcan. Afərin. Hansı tərəfə istənirsən? Afərin, ötür o. Hansı tərəfə istənirsən? Yox. Yox, təkrarlamaq olmaz. Hansı tərəfə istənirsən? Tez. Çıx. Afərin. Ömər, vətənimiz haradır? Azərbaycan. Tez ver, Nigara. Nigar, biz hansı şəhərdə yaşayırıq? Paytaxtımız hansı şəhərdir? Paytaxtımız. Afərin. Bayrağımızın neçə rəngi var? Hansılardır? Mavi, qırmızı, yaşıl. Aa, heç nə olmaz. Mahmud, göy rəng nəyimizi bildirir? Qırmızı rəng? Bəs yaşıl rəng? Ulu öndərimiz